şahlarını indirdik. Pointer'ı birləşdirməliyik. Yazmağa Min, çalışıyorum. minin içerisinde pointer'ı yazmalıyıq. Min, min game hardaydı aşağıda, düzdür. Mesaj. Buraya yazırıq nə? Lose pointer. Pointer. Plus pointer. Görək elə nə edəcək? Tak, tak. Tak, tak, tak. Oyun bitti, uduzan o. Okey, həqiqətən o uduzub da, düzdür mü? Çıxarda bildik mesajı, düzdür. Tamam. Hətta bunu belə mötərizdə yazsa. Bildiniz nə edirik? Mesajın yarısını orada verdik. Burada da o mesajı pointerdan birləşdirdik. Aydınım. O uduzub. İndi bir dəfə de X uduzsun. Oyun bitti, uduzan X. Okey. Devam edeyim. Qaldı bizim nə? Qaldı bir dənə oyunumuzun xüsusi bir halı. Xüsusi halı nədir? Oyunumuzun xüsusi bir halı var ki, oyunu heç bir oyuncu udmasın. Yəni, boş xananın qalmaması demək. Aydınım, baxın uşaq. Aha. Tak, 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 tak. X-i qoyaq bura, onu bura qoyaq, X-i də bura qoyaq. Heç kim udmadı ki, düzdür mü? Baxın uşaqlar, boş xanaya klik edin, mesaj gəlir mənə. Amma hal-hazırda, belə deyək də, şey gəlmir. Yəni, digər mesaj gəlmir. Görürsünüz uşaqlar. Bunun için neyin əməliyik? O qoç çıxartsın özü için. Durmadan klik eləmişim ona görə. Deməli uşaqlar neyin əməliyik? İndi bir dənə empty, yəni boş qalan yerləri yoxlamalıyıq ki, boş qalan yerimiz var yoxsa yox. Aydındır mı? Aydındır. Onun için neyin edirik? Gəlir yerə winner-i yoxladıq. Deməli, nə qoyaq? Funksiyamızın adını nə qoyaq? Deməli, belə eləyək uşaqlar. Boxların kontrolu da bu. Kırmızını böyle yedim. Boxların kontrolu. Deməli, function. Function. Box control. Box control. Və box kontrolda nə eləyəcək uşaqlar? Buradakı kimi eləyəcək. Baxın, burada elədiyə biz. Görürsünüz. İlk olaraq bir dənə dövr quracaq. Dövrümüzü quracaq. Yazırıq bura. For. For. Let. I. Of. Elementimiz. Elementimiz. Hansı elementimiz? Bunun elementlərin içərisini bir-bir yoxlamağımız lazımdır. Nədir bu? Game. Nə idi uşaqlar? Game ID idi. Game ID. Tamam. Game ID. Deməli bu. Deməli game ID. Və bir dənə console.log-a verək. Console.log-i. İ-ni veririk konsola. Və control box control da çağırırıq harada uşaqlar. Hər dəfə klik edəndən sonra. Klik eləyəndən sonra, bəli. Klik hardadır? Game control-dan sonra da bir də box control. Right box-dan sonra, bəli. Birinci game control olunur. Deməli bak, klik olunur. Udu buduzan olduğu, udanın və yaxud uduzanın olduğu müəyyən olunur. Sonra box control yoxlanır. Yəni oyunda boş yer qalıb yoxsa yox. Aydın da? Baxın, boş yer qalıb qalmadığını göstərmək üçün baxın, x 1 2 3 4 5 6 7 8. 8 dənə eləmir. Okey. İndi oyunda biz boş yerin qalıb qalmadığını necə yoxlayacağıq? Kim deyər? Boş yerin qalıb qalmadığını, hər yerin boş olub olmadığını yoxlamaq. Bəli, necə yoxlaya bilərik? Alqoritm təklif eləyə bilərsiniz? Bir dənə dolu yer olsa, şey o da boş deyil deməyə gəlir. Hər yer boş olub, yəni. Yox. Baxın uşaqlar, başda bir dənə say təyin edirəm. Say. İlk olaraq başda bir dənə dom təyin edirəm. Deməli, const dom. Dom, dom. Dom bərabərdir. Deməli, baxın uşaqlar, buna. Bunu buraya yazın. Ctrl X. Dom bərabərdir buna. Çünki bu domla mənim çox işim var hələ, ona görə. Aydındır mı? Domu da yazıram bura. Domu yazıram bura. Bunu da uşaqlar, i yox, artıq D eləyirəm. Kiçik D eləyirəm. Aydındır. Və D-ni də verirəm ekrana. Və burada belə bir şey verirəm. Boş elementlərin yeri, sayı, düzdür mü? Const, const yox, let, deməli, count bərabərdir, dom nöqtə len. Lens. Domun lensinə bərabərdir, konstantım. Yəni, hansı konstant?
daha doğrusu hansı count? Yəni başlanğıcda neçə dənə domun varsa burada? Yəni 1 2 3 4 5 6 7 8 9. 9 dənə dom var, düzdürmü? Bu da nə deməkdir? 9 dənə boş yer olmalıdır deməkdir, düzdür? 9 dənə boş yer olmalı deməkdir, düzdürmü? İndi mən yoxlayacağam. Hər dəfə boş olmayan yerə görə bir dənə element siləcəm. Yəni count-dan bir vahid azaldacağam. Hər boş olmayan yerə görə count-dan bir dənə element siləcəm. Başa düşdünüz nə edəcəm uşaqlar? Aydın başa düşebildinizmi ne inirəm? Hər boş count-u bax başlanğıc olarak boş yerlerin sayını, boş yerlerin sayını, damaların sayına bərabər edirəm. Sonra damaların içərisini bir-bir yoxlayıram. Əgər boş deyilsə, boş yerin sayını azaldıram. Aydındır mı? Yəni yoxlayıram, boşdur mu, boş deyil mi? Boş deyil, tamam. Boş yerin sayını azaldı. Boşdur mu, boş deyil mi? Boş deyil, boş yerin sayını azaldı. Başa düşdün? Deməli ne edeceğim? Yazıram bura D ve D'ni de bu cür eləyirik. Deyirəm ki for daha doğrusu belə bir şey eləyək. İşte onda let T bərabərdir. Deməli D'nin nöqtə teksti. Aydındır mı? D'nin teksti. Və yoxlayıram. If T aslında heç buna ehtiyacı yoxdur birbaşa uşaqlar. Baxın, bunu elə birbaşa bunun içərisinə yaza bilərəm də. Yəni if-in içərisinə birbaşa bunu yaza bilərəm. Nə böyük problemdir ki, düzdürmü? Düzdür? Yazaram ki, D-nin teksti fərqlidirsə nədən? Count-dan. Empty-dan. Boşdan fərqlidirsə, düzdürmü? Empty-dan fərqlidirsə, nə ilə? Count. Minus. Okey, bəli. Dövrüm bitənə qədər. Dövrüm bitəndən sonra da görək nə edəcək bu mənə. Dövrüm bitdi. Dövrüm bitəndən sonra da console.log nə versin mənə? Count-u versin. Boş yerlərin sayını versin. Baxın uşaqlar. Bir dənə baxın. Neçədən boş yer qalıb? 8 dənə, düzdür mü? Normalda neçədən olmalıdır? 9 ayı. Baxın uşaqlar. Yerləri doldururam. Baxın. Hər dəfə doldurduqca boş yerlərin sayını azaldı. Baxın. Görürsünüz? Artıq 0 qaldı. Düzdür mü? Dövrdən çıxandan sonra. Yəni dövrdən çıxandan sonra nə deməliyəm? Deməliyəm if əgər count nədirsə kiçik bərabərdirsə 0-a düzdür mü? Nə olmalıdır Yaşar? Nə olmalıdır? Sıfırdan heç bir odumur da. Game mesaj yani. Heç bir odumur. Heç bir komanda qalib yani. Game mesajı. Ya da try beraber. Necə? Yok game mesaj. Game mesajı dəyişməli. Baxın uşaqlar. Game mesaj. Game mesaj. Yani mesaj game. Mesaj game. Və mesaj verməliyik ki. Mesaj verməliyik ki. Oyun bitib. Bir dənə yazaq. Oyun bitib. Okey. Oyun bitib. Səhifəni refresh edirik. Boş xanaya klik edin mesajı niyə yaşıl çıxır şu uşaqlar? Mən bunu axı burada düzəl. Yo yo, mən düzəl. Şey verim, tipi verməmişəm. Tipi true vermişəm, false verməliyəm. Boş xanaya klik edin yaşıl çıxmamalıdır axı. Qırmızı çıxır. Düzdürmü? Bu birisi yaşıl çıxmalıdır. Bu birisi bax, o winnerin içərisindəki yaşıl çıxmalıdır. Aydındır mı? Va bu da bu. Aydındır. Orada 2 niyə yazmışsınız? 2 saniyə. 2 saniyə qalsın deyə. Bəli, bəli. Oyun bitib, uduzan X. Uduzan əslində olumsuz mesajdır bu. Bu da qırmızı çıxmalıdır prinsip. Amma eybi yoxdur. Tamam. Aslında rengi de verebilir. Yoruk uşaqlar. Rengleri de ötürebilir. Yani prinsip. Onsu obyekt yaratmışıq da biz ne istesek. İstediğimiz şeyi ötürebilir. Demek ne de uşaqlar? Game mesajı çağırdıq. Oyun bitib. Ya da ki boş xana kalmadı. Mesajı verir bura. Boş xana yoxdur. Bir tane de burası false verir. Yani hatalı mesaj. Hala ki bir tane dolduraq uşaqlar. Ta. Sonra hara vurmalıyıq? Bura vurmalıyıq. Bir dənə də bura vurmalıyıq. Hüsü bitdi də, düzdürmü uşaqlar? Deməli, bunu bura vuraq, bunu bura vuraq, bunu da vuraq. Boş xana yoxdur, gördünüz? Hə.
Boş xana yoxdur mesajı çıxdı. Tamam. İndi nə etməliyik uşaqlar? Klik eləyəndə hər dəfə boş xana boş xanaya klik edin mesajı çıxır burada sizin uşaqlar. Uje burada bu boş xanaya klik edin mesajı uje dəyişməlidir. Aydınmı? Deməli bizim nəyə ehtiyacımız var? Bizim bir dənə də statusa ehtiyacımız var. Ya da ki oyunda 3 hal var da, düzdürmü? 3 dənə error, daha doğrusu 3 dənə əslində oyunda neçə dənə hal var? 3 dənə hal var əslində. Oyunçuların sayı o qalib, xanalar tam doludur, düzdürmü? Bir dəki nədir? Bərabər. Bərabər. Deməli nə edirik uşaqlar? Belə bir şey edirik. İndi burada mesaj bir dəfə çıxır. O xana boş xana yoxdur mesajı çıxır. Amma burada belə bir şey deyə bilərik ki, statusu bir dənə false deyə. Statusa bir dənə status bərabərdir false. Oyun bitəndə axı count, yəni boş xana qalmayıbsa oyun bitmə bit oyunun bitdiyini deməlidir axı. Tamam. Okay. Oyun bitib yenidən oynamaq istəyirsiniz. Okay. İndi baxın uşaqlar, dolduraq xanaları. Prosi mənə bir dənə kömək eləyin uşaqlar. Elə xanaları elə dolduraq ki, heç kim udmasın. Aha, uddu kimsə. Aa, əslində oyunu... Yox, yox, düzdür. Uduzan, uduzdu da. Uduzanı çatdı ora. Uduzanı çatmışdı ora. Mənələ bir numara... Prosi yaşıl çatlardı. Yo, mən orada yolunda getməyən bir şey. Yazı ki, boş xana, indi baxın. Yaşınla çıxacaq ki, boş xana qalın. Boş xana, boş xana yox. Bayaqları nə? Bayaqları udan var. Dairə uddu da bayaq. Dairə uddu, amma uddu mesajı çıxdı mı? Bəli, bəli, çıxdı. Çıxdı. Ha, okey, mən onu görmədim, ona görə dedim. Baxın uşaqlar, artıq oyunun bir dəfə oyunun boş xanası qalmadığını deyir. Artıq ondan sonra məndən soruşur ki, yenidən oynamaq istəyirsənmi, yoxsa yox? Yenidən oynamaq istəyirsən, bəli. Baxın uşaqlar, işləyir əslində oyun. Bir dənə mesajı düzəldək əslində, baxın. Deməli, mesajı, nöqtə, nə verək buna? Neytraldır. Buna, ay, ay. Nə? T-I-E, bərabər. Gedək bunu da, onda burada, ay, mesajımız getdi. Tamam. Baxaq görək, baxaq görək. Bura tak. Nə verək? Yaşar. Hada. Bir dənə mesaj yazaq da bura. Düzdür. Yeni mesaj yazırıq onsuz da. Ha. Hada tay bərabər oldu. Heç isə. Nə yazaq? Boş xana qalmadı. Bütün xanalar dolub. Ya da heç bir iştirakçı qazanmadı. Bütün xan. Oyun heç-heçə bitdi yazaq onda. Hə, oyun heç-heçə. Hə, o da yaxşı. Qazanan yoxdur deyə bilərik. Oyun bitdi. Oyun heç-heçə bitdi, qazanan yoxdur. Yoxsa nə deyək? Qazanan yoxdur. Oyun bitdi, qazanan yoxdur. Oyun bitdi, 2 nöqtə. Dostluq qazandı. Dostluq qazandı. Gülmək də verək bura. Tamam. Görək elə işləyirmi? Demək olar ki, oyunumuz hazırdır. Başlanğıc olaraq. Oyunumuzun başlanğıc vəziyyəti hazırdır. Refresh edin. Amma bu real saatda deyil də. Siz demişdik ki, o daha çətindir. Real time. Real time demək olar ki, işin böyük işin hissəsini görmüşük əslində. Yox. Əslində, real time mənim də hazırdır. Qoşacaq ki. Əslində hal-hazırda real time'a... Tamam, dostluq qazandı deyir, amma məsələ nədir uşaqlar? Dostluq qazanmadı yaxın burada. Heç kəs qazanmadı. Ha, heç kəs qazanmadı. Düzdür, düzdür. X qazanı baxı. Məsələ bilsiniz nə? Əslində buradakı məsələ bilsiniz nə? Mən burada statusu da kontrol eləməliyəm. Ki, status true-dursa, axı oyun bitəndə zaten statusu false eləyirəm, düzdür? Mən ucaq burada bir dənə də yoxlamalıyam yuxarıda nəyi? Baxın, bu hissədə for-u götürürük, bu hissə if-idir. Deməli, baxın uşaqlar, buranı bir dənə kontrol x eləyirəm, yazıram if status false-sa true-dursa. Xeyr, status true-dursa bu işləsin. Status false-sa nəyəmə lazım? Yəni, status true-dursa deməli, oyunda nəsə belə deyil, əməliyyat aparmaq lazımdır. Baxın uşaqlar. Tak, axırını
Oyun bitdi. Uduzan o, tamam. İndi el eləyək ki, axırıncı həmlədə udsun. Bunu bura qoyaq. Bunu bura qoyuruq. Bunu hara Ora qoymalıyıq? koyayım, X koyayım İkisi ona. oyun X koysaz aşağıda, ikisi oyun uzak. aşağı. Haydi. Tamam. İndi necə eləyək? El Buyurun. eləyək ki, axırıncı həmlədə udsun. Axırıncı həmlədə udması için. Tamam, burada udur. Yok Axırıncı benim həmlədə. bayağı neydi? Düz elenmiştiniz. Bir dənə nəyi yaşar? Bura nə yazım? X koyun. X. Onu hara qoyum? Daire. Daire. Ya, X. orada daire olmalı orada. X'i indi ikinciye koyun. Ha, orada. Bura. Aha. Ha, orada daire. Bir Aha. tane de X. Bura X koyaq. Ha, X. Aşağı daire. Ha, orada daire. Bura. Düzdü. Aha. Ha. Sola daire. Bir dakika. İndi X ne ya? X aşağı. X aşağı. Udacaq. Yok yok oraya yok oraya yok. O birisinden. Hara Ha. koyuruq sudur. Yok aşağı ha. En aşağı ha. Hara koyuruq sudur. En ha. Bize lazım. Olmadı. Bize En lazımdır ahırda ki. en ahırda da bilmez ha hiç şey. En axırda niye bayaqları similyasiya oldu ya? Elə bir vəziyyət yarandı ki biz axırda X Düzüyor. udmuşduk. Ki onu da bunu belə qoyaq. X tadı növbə. Bunu belə qoyuruq. Bunu böyle. Onu bura qoyaq. Ha bu daha Düzlüyor azdır. hepsi. Aha Tamam. o saçtı İndi ya biz orada. vuranda, indi vuranda. Oyun uduzdu X. Ama görürsünüz şey, buradaki hal çıkmadı. Bunu ben buradan kopya edeyim. Screen edeyim. Bir daha aktarmayaq da bu vəziyyəti. Bu vəziyyət mende kalsın diğer ekranda. Çünkü vəziyyəti simülyasiya. Demek ne nedir uşaqlar? Bir dana burası status koymakla artık bayağı problemi çıxartdıq. Bayağıları ne inirdi? Oyuncularından her hansı biri udanda, oyuncularından her hansı biri udanda. Ne olurdu? Problem çıxardır da bize düzdür. Yani bunu koymayan da baxın. Bunu buradan götürəndə ne inirdik? Səhvən refresh edirik. Baxın uşaqlar. X'i koyduk bura, onu koyduk bura, X'i koyduk bura. Növbə onun buradır. X'i koyduk bura, onu koyduk bura. Peki. Sonra demeli onun növbə, X'in növbəsidir. X'i koyduk bura. O. X'i Yok. koysa zaten. X'i koydum bura, onu koydum Ha. bura, X'i de Ha, koydum X'i bura. gözcülük. Baxın. Oyun bir dostluk kazandı Bir mesela. dostluk kazandım. Çünkü aslında Aslında bu vermeli X'in bir değil. tane statüsü burada Ha. kontrol eləməklə biz ne nədir? Artık çözmüş olduq ki, demeli nədir? Demeli X'i koyduk bura, onu X koyduk, X'i o koyduk. X X Demeli X'i bura koyuruq artık, onu Bəli. götürürük. Bu X'i defa doğru. onun udduğunu dedi. Okey? Tamam. Deməli, ne nədir uşaqlar? Artık biz belə deyək də kontrolumuzu apardıq və oyunumuzun demək olar ki, bütün hallarını yazmış. Düzdür mü? İndi bir də mən harasa klik eləsəm deyib oyun bitir, yeniden oynamaq istəyirsiniz mi? Okey, Bu da restart hazırdı. edelim. Başladık, bunları koyduk. Eğer oyun heç heçə bitərsə belə, deyir dostluq kazandı. Bir də vuranda şey, ne nədir? Oyun bitti, yeniden oynamaq istəyirsiniz mi? Okey, istəyirəm, tamam. Deməli, oyunun bütün simülyasiyaları hazırdır. Qalıb bir dənə nə bizdə? Hal Qalıb bir ve dənə zaman xeyir, xalımız işləyir zaten. Yani xal oyun. daim olarak artırmak haber. Daimi artır. Yeniden oynayan da ikinci Bax. halı vermiş. Xeyir verir, bax hələ. Bax, kim udur? Bir-bir də, düzdür mü? Bəli. Bax, X uddu 2-1. Yeniden oynayaq. Okey. Qaldı xal orada. Niyə verməsin O ki? necə oldu kaldı orada? Biz səhifəni refresh eləməmişik ki, biz xala dəyməmişik, biz oyunu kontrol eləmişik. Yəni clear game, status turu eləmişik, bir de ekranı boşaltmışıq. Yəni status turu ve ekranı boşaldığında oyun sıfırlanmış olur da. Düz değil mi? Tamam. Clear game'in içerisinde bak. Biz səhifəni refresh eləsəydik, okey, sən deyəndir. Biz səhifəni refresh eləmirik axı. Biz köhnə səhifənin Tamam. üzerinden oynayırıq. Aydındır? Tamam. Tamam. Deməli bu bizim hal-hazırda, deməli uşaqlarım. Nəyimiz? Game'imiz. Game'imiz demək olar ki hazırdır. İndi bir dənə bizim başqa bir komandamız qalıb. İndi o komandanı göstərməliyik. Deməli uşaqlar, bunun klik hissəsi var ya. Baxın bu klik hissəsi. Bu klik hissəsini, bu klik hissəsini. Deməli buradır da, düzdür mü? Bura. Bunu indi gəlin yazaq. Timer'i də qoyaq. Bir dəqiqə. Oyunumuzda nə qalıb? Oyunumuzda bir dənə qalıb timer də, düzdür? Bəli. Oyunçu başlayanda timer verməlidir və zaman verməlidir. Əgər birinciyə icazə verilsə, birinci işləməlidir. İkinci icazə verilsə, ikinci işləməlidir. Aydındır? Bəli. İndi nə mesaj çıxdı? Aşağıda nəsə mesaj çıxmışdı qırmızı ilə, bilmədim. Oyun bitti, dostluk kazandı. Dostluq qazandı mesaj qırmızı ilə çıxır. Oyun. Bəli. Aslında 10 mu oldu? Tamam. Olsun, mənə fərq eləmir.
Okey, Google. Adətən error mesajları çıxmalıdır. Bu false, Məncə true-dur. sarı olsa da arxa Bəlkə, sarı. bəli, warning, sarı. Əslində sarı onda üçüncü tipi təyin eləməliyik biz bunu. Ha. Düzdür mü? Üçüncü tipi təyin eləməyimiz üçün yox, onlar bizə fərq eləməz. Prinsip isə bizə fərq eləmir. Onun üçün nə edirik uşaqlar? Gəlir yuxarıya. Baxın, yuxarıya. Bizim burada üç dənə elementimiz var. İndeksə. Üç dənə elementimiz var. Bir də warning yazırım. Da yuxarıda mənim. Error'un yanında. Burada, düzdür Ha, mü? Bravo, burada. Bir də warning. Eyni şey kopyalayırıq aşağıya. Düzdür mü? Warning. Tip nədir? Bu nədir? Orange olurdu da, düzdür mü? Orange. Bəli, bəli. Şey, portakal rəngi. Orange, düzdür. Bəli. Rəngi də ağ. Ağ idi rəngi də. Mesaj bir de üzr istəyirəm. Warning'in onu ailəsi daha yaxşı olur məncə. Hə, düzdür. Diqqət. Warning, düzdür. Tamam. Deməli, nə edirik? Okey. İndi ondan biz gəlirik yuxarıya. Gəlirik yuxarıya. Bir dənə burada JSON təyin edirik. Baxın, JSON. JSON-umuz da olsun, deməli, type. Error type, ya da ki, message type. Aydın mı? Message type. Əslində onu message type də yaza bilərik. Message type. Ya da const error kimi bir klas belə. Əslində, baxın, uşaqlar. Gəlin, belə bir şey eləyək. Message-lər var, message-lər. Bəli. Mesajının içərisinə error verək. Bunun içərisinə belə bir JSON verək. Belə bir JSON. Klaslarını da verək bir-bir qabaqlarına. Nə tər fikirdir? Yaxşı. Deməli, baxın uşaqlar. Bura text yazırıq. Baxın. Text. Ya da ki, mesajı budur. Bax, Mustafa. Və bir də bunun type-ı var. Ya da ki, CLS-i var. Klası da, yəni. Bunun klası nədir? Error, düzdür mü? Düzdür. Hə. Tamam. Bunun klası nədir? Deməli, indi eyni şeyi bunun üçün də yazırıq. Düzəliş indi bir dənə mesajlara bir dənə düzəliş eləyəcək. JSON falan halına salırıq da proyekti. Başa düşdün, nə edirik? Tamam. Deməli, CLS-i. Bunu ona görə qabaqçıdan yazmamışıq deyə. Üzr istəyirəm. Orada CLS-dən sonra biz error yazmaqdansa yuxarıda siz konsulla dəyişən təyin eləmişsə birbaşa bəlkə adım verək elə. Yoxsa yox. Məsələn siz error yazmışsınız. Yox, yuxarıda siz CLS 2 nöqtə error yazmışsınız. Bəli, bəli, o hissədə. Siz yuxarıda error class yaratmışsınız onsuz da. Bunu silək keçsin. Bu lazım deyil ki tabi. Hə. Ha, ona görə CLS yazıldı. Hə. Bunu zaten CLS-nin ona görə yazmışam. Bu success idi, bunun tipi. Present. Sualın bu nə idi? Bunun tipi. O sadəcə sual idi. Mənim şey idi, confirmin sualı idi o. White yaz yoxdur məncə. Warning yazaq da buna da onda. Ola bilsin ki nə vaxt istifadə eləyərik. Yox, ehtiyac yoxdur bilirəm. Nə vaxt istifadə eləyə bilərik də ona görə. Bəlkə sabahları onun üçün də bir komponent yazarıq. Yəni data şablonun gözləməliyik də biz. Aydın mı? Data şablonun gözləyək. Deməli bunu yazdıq, CLS-ni verdik. Sonra eyni şey gəlirik bura. Nə veririk? MSJ veririk. Düzdür mü? MSJ. Tamam. İki nöqtəsini qoyduq. Rost, indi burada bir dənə bir şey var ki. CLS. Saksız. Sən, uşaqlar, siz diqqət eləyin. Mən ola bilsin ki, diqqət istəyə eləyərəm haradasa. Oldu mu? Ha. Bu da error. Error yox, warning. Warning. Ona görə yaratdı oldu. Bəli, bəli. Oyun bitdi, dostluq kazandı. Warning, okey. Sonra başqa nə var uşaqlar? Üçüncü mesajımız adımız yox idi ki. Xeyr. Biz
Oyun bitti dostu kazandığı göre oranınızı tayin edelim. Ctrl F. İki yerde istifade olunur. Biri buradadır, biri oradadır. Tamam. Bu haradayı tayin olunur. Bunlara ihtiyaç yok. Onda bunları silirik. Hı-hı. Tamam. Balance daha dinamik oldu. Ben hem de çok şey gördüm bu derste. JSON falan hamısı. Tabii ki. Ümumiyyətlə, bir de esas oldu. Funksiyonallıq öğrendik. Bəli, bəli. Rahat değişimi. Rahat değişti. Aha. İndi ne edirik? Gəlir aşağıya. Hardadır bu? Onda deməli tamam. Message nöqtə din. Game nöqtə mesajların içərisinə baxmalıyıq. 4 yerdə çağırılıb. Birinci gedirik ana hissiyə. Ana hissə birinci mə. Da bura. Va bura. Burada buna artıq ehtiyacımız yoxdur. Deməli bu type-ı təyin edirik. Type 100% type gəlməlidir. Nə olursa olsun type gəlməlidir. Aydındır mı? Okay. Tamam. Və type-ı yazırıq klasın içərisinə. Deməli mesaj verəndə fərqi yoxdur. Nə mesaj verirsən ver, type-ı mütləq verməlisən. Okay. Sonra gəlirik nə edirik? Birinci hardadır? Birinci buradadır. Message error nöqtə message. Okay. Vergül. Əslində prinsipcə message error'u bura göndərərəm. Yo, düz göndərmişəm. Bir dəqiqə. Birbaşa error'u göndərəcəm. Nə ehtiyac var hər dəfə type-ı filan ayrıca göndərməyə? Bura bax. Type-ə ehtiyac yoxdur. Type-ı göndərməyəcəm. Type-ı özü tapacaq. Aydındır mı? Mesajı birbaşa qəbul eləyəndə o biləcək ki, hansı tipdə mesaj gedir ora. Aydındır mı? Bildiniz uşaqlar? Baxın, birinciyə qobidən baxaq. Birinciyə baxın. Birinci mesajı göndərdi, error mesajı. False. False-a da ehtiyac yoxdur. Tamam. İkinciyi nə göndərdi? Deməli, ikinciyi göndərdi, yenə error. Bir saniyə. Tamam. 2 saniyə. Üçüncü də buradadır. Tamam. Okey. İndi bir dənə uşaqlar, bilirsiniz nə edirik? Bu falsa da ehtiyac yoxdur. Niyə ehtiyac yoxdur, bilirsiniz? Zaten bu JSON-un içərisində hər şey gedir də uşaqlar. Haradadır? İkincidədir bu. Baxın uşaqlar. Type var, bu type. Bu hissə var, yəni. Aha, bu text var ha buradan. Text gəlir. Buna text demir. Buna deyirik MSJ. Aydındır? Və textinə yəni MSJ-nin yox, MSJ demir onda buna. Buna deyək böyük M, böyük M. Buna böyük M-in nöqtə MSJ-si, MSJ-si. Buna isə böyük M-in CLS-i. CLS. Aydındır mı? Bildiniz nə nədir uşaqlar? Və buna show text niyə yazmışıq? Nə? Bunu niyə bura yazmışıq ki? Buna heçində ehtiyac yoxdur uşaqlar. Yoxdur. Tamam. Deməli nə edirik? Böyük M-i göndərdik bura. Böyük M-in içərisindən gələn mesajı tekstə verdik. Add class-a CLS-ni və show elədi. Yerləşdirdik domumuzu bura. Okey. Səhifəni refresh eləyək. Baxaq görək elə. Okey. Oyun bitdi, dostluq qazandı. Sarı rəngdə çıxdı, düzdür mü? Səhifəni refresh eləyək. Təkrar xanaya klik eləyin. İşləyir, düzdür mü? Tamam. Oyun bitdi. Boş xana və ya boş xanaya klik eləyin dedi mənə. Əslində oyun bitib. Niyə boş xanaya klik eləyin deyir. Ha, tamam. 2 dəfə başqa yerə klik elədim. Boş xanaya klik eləyin mesajı niyə verdi mənə? Bəlkə səhv göndərmişəm mesajı. Ola bilər. Baxaq sürsüz. Bu boş xanaya klik eləyin yeridir. Hansı? Ha bu da burada səhv göndərmişəm uşaqlar baxın. Win-win-də MSJ yazmalıyam. Məncə işləyəcəyim.
Bu nədir? Mesaj nöqtə, win nöqtə. Winə ehtiyac yoxdur deyəsən daha. Ha, buna ehtiyac yoxdur uşaqlar. Buna ehtiyac yoxdur. Aha, şey burada bir dənə məsələ çıxır uşaqlar. Uduzanı göndərə bilmirik burada. Əslində prinsipsə göndərə bilirik. Winə ehtiyac var. Sadəcə yuxarıda belə bir şey deyəcək. Baxın. Bu hissə var ha uşaqlar. Bura indi yuxarıda bir dənə əməliyyat aparacaq. Deyəcək ki, mesajının win.message-sinin üstünə pointer gəl. Artıq bayağı orada da eyni şey deyir deyəsən. İçəridə yox, içəriyə obyekt JSON getməlidir axı. Mən birinci JSON-un içərisini dəyişirəm, mən win-i göndərməliyəm. Yəni baş struktur olaraq belə bir dəyişən göndərməliyəm içəriyə. Amma içəriyə birbaşa dəyişəni göndərəndə xəta verir axı. Mən içəriyə string göndərə bilmərəm. Əgər bunu mən içəriyə yazsam, bax, Mustafa. Bu var, bax, bu hissəni. Bu hissəni içəriyə yazsam, bu hissəni içəriyə yazsam. Argument olaraq içəriyə string göndərir. Aydındır mı? Bu hissəni içəriyə yazsam, argument olaraq içəri string göndərir. Amma mən birbaşa burada qiyməti dəyişirəm. Qiyməti dəyişdikdən sonra argument olaraq içəriyə JSON göndərir. JSON göndərir. Başa düşdün, ona görədir. İndi işləyəcək. Baxa. Okey. Oyun bitdi. Uduzan. Okey. Oyun bitdi. Uduzan. Tamam. Pointer niyə vermədi? Tamam. Burada yolunda getməyən bir şey var. Qalxaq yuxarı. Win mesajına baxaq. Oyun bitdi. Uduzan. CSL yazmışam. CLS. İndi baxaq. Oyun bitdi, uduzan bu. Nə yazım? İndi baxaq. Yox, düz eləyir əslində. İndi düzəldəcəm. Bunun mesajı bərabərdir. Bərabərdir buna. Hı, şey. Ya da ki, belə bir şey yazardı. Plus bərabərdir. Ha, bu da yaxşı. Artıq işləyəcək. İndi iş başlayacağım. Okey. Aydındır mı? Süt, düzəltdik. Problemimizi düzəltdik. 3 tipdə mesajımız var. Boş xanaya klik eləyəndə bunu deyir. Hal-hazırda da heç aha oyunçulardan biri uddu. Tamam. Ha, burada şey artıq baxın alerti düzəltməli. Alert yox, bu əslində confirmdir. Baxın bunun içərisini. Hardadır? Onun içərisi klikdən şeydə klik tərəfdə. Birinci dəfə klik eləyəndə. Bu hissədə. Bu hissədə. Clear game. Message. Hə, o confirm. Bu hissə sinə bildi. Hə, düz. Oyun bitib, yenidən oyun oynamaq istərsinizmi? Bəli, düz. Okey, bəli. İndi nə edirik? Bura, səhifəni refresh edirik. Bura. Düzdür mü? Bura. Bura və bura. Tamam. Okey. İndi bu dəfə nə edirik? Bura. Yenə də oyun uddu. Mənə lazımdır heç-heçə bitsin oyun. Onu bura qoysam. İkisi də bura qoysam. Ha, oyun bitdi, dostluq qazandı. Tamam, əla. Deməli, proqramımız işləyir. Okey. İndi nə qaldı? Zaman qaldı. Zamanımız, prost bir dənə zamanın proqresiyini izah eləyək, sonra bir dənə müzakirə eləyək. Deməli, zaman nə ilə məlidir uşaqlar? Zaman saymalıdır. Zaman, əgər müəyyən zaman keçdikdən sonra keçidlər eləməlidir. Yəni, artıq pointer bu birisinin deyil, digərinə keçməlidir. Aydındır mı? Bə. Bir dəqiqə.